Qanunlu Dövlət Sosial Yardımı üzrə aparılan ilkin araşdırmaların nəticələri təqdim olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən publikasiya verilən məlumata görə, məlumatlar işçi qrupunun növbəti iclasında açıqlanıb. İclasda Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vurğulayıb ki, sosial təminat sisteminin gücləndirilməsi Prezident Cənab İlham Əliyevin sosial siyasətin əsas xəttini təşkil edir və bu istiqamətdə mühüm addımlar atılır. Sahil Babayev qeyd edib ki, qanunsuz şəkildə sosial yardım alan ailələrin müəyyən olunaraq onların yardımla təminatının dayandırılması, eyni zamanda sosial yardıma ehtiyacı olan, lakin bu yardımı ala bilməyən ailələrin sosial yardıma əlçatanlığının təmin edilməsi üçün hazırda Nazirlik tərəfindən konkret işlər aparılır. Belə ki, ailələrin sosial yardım almaq hüququna baxılması üçün müraciət edərkən bəzi hallarda sövdələşmələr, sosial yardım üçün elektron qaydada müraciətin edilməsində köməkliyə görə qeyri-qanuni ödəmə tələb edən bəzi işbazların olması kimi hallar ünvanlı dövlət sosial yardımı mexanizminə neqativ təsir edib. Bu hallar habelə sosial yardım almaq hüququna baxılması üçün müraciət etmiş ailələrin maddi məşəl şəraitinin şöbələrin əməkdaşları tərəfindən müayinəsində ünvanlılıq, ədalətli prinsiplərinin və şəffaflığın pozulması, subyektiv yanaşmaların özünü göstərməsi, sosial yardım sistemi ilə bağlı vətəndaşlar arasında haqlı narazılığa səbəb olub. Son 2 ayda aparılan araşdırmalar zamanı fəaliyyətlərində ciddi nöqsanlara yol verdiyi müəyyən olunan Dövlət Sosial Müdafiə Fondunun 11 rayon şöbəsinin rəhbəri işdən azad edilib. Nazir bildirib ki, az təminatlı ailələrin müəyyən edilməsi prosesinin daha şəffaf, keyfiyyətli şəkildə həyata keçirilməsi üçün ilkin addım kimi maddi məişət şəraitinin müayinəsi Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinin rəhbər şəxslərinə şəxsi məsuliyyət prinsipi üzrə müayinə nəticələrinin elektron imza ilə təsdiq edilməsi şərti ilə həyata keçirilməsi tapşırılıb.